Şərq Türkistanda qatıq basırış elib verirətən Xitay dairələri 40 illik yaxın özlərgə işləyən sabiq dehqançılıq nazarətindən naziri Əkbər Qopurun təkşirətənliğini ilan qıldı. 60 yaşlıq Əkbər Qopurğuma başqa Uyğur əməldarlar oxşaşla qanun intizamığa eğir dərəcədə xilaflıq qılış cinayət artılğan bulub, başqa təfsilatlar verilməgən. Xitay hökumətinin bundan burun Şərq Türkistandakı Komünist Partiyaya sadaqatı aciz deyə qaralğan kadrlara qarşı iki yüzlümçülük və bölgünçülük qarşı kürəş namında bastırış elib verətən bulub, hazır Xitayın şəkilvazlıq və biyokrat qarşı duruş namında hərəkət başlanğanlığı ortaya çıxdı. Xitay dairələri bu vaxtda məsələnin 20 xil həll qılış yolu namında bir dokulat elan qılğan bulub, cinayət sadır qılğan millilərğa qanat yapqan yoki dairələrdən yuşurğan kadrların cəzalanışığı dair bəzi belgilimlər uxturuş qılınğan. Xitay hərbi qismlərinin hərbi avtomobil və paraxtlarının növbət almış üçün 3 aydan bu yan cinayətçilərin Xitayı qaytarılış haqqındakı qanun layihəsi qarşı namayış davamlaşıyotqan Hong Kong alayı məmuru rayonuna kirgənliyi bildirildi. Xinhua turnun xəbər qılışça, Xitay Azadlıq Armiyasının əskərlərini toşuyduğan hərbi avtomobil və paraxut növbət almışı vəzifəsini icra qılış üçün Huanggang portu arqılıq şu yer vaxtı saat 4 ətrafıda Hong Konga kirgən. Bu avtomobil və paraxutlarda qançılık əskərinin yütkəlgənlik haqqıda bir məlumat verilmədi. Lekin bunun Hong Kong 1997-ci ilə Əngliyadan Xitayı qaytırıb verilgəndən bu yanqı 22-ci qıtımlıq növbət almaşdırış işgənliki bildirildi. Yemen Müdafiye Ministerliği Arap Birleşme Halifelikinin hava hücumlarında ölgen ve yaralanğanların sanının 300'ün aşkanlığını uxturdu. Yemen Müdafiye Ministerliği Arap Birleşme Halifelikinin təvi ayrıplarlarının vakitlik paytaxt Aden ve Ebiyende hükümet kısımlara kartılgan hava hücumunda ölgen ve yaralanğanların sanının 300'ün aşkanlığını bildirdi. Bayanatta Arap Birleşme Halifelikinin Aden ve etrafı bilen Ebiyende'nin merkezdeki Zencibar'da təxminen 10 hava hücumu ilip bağlanlığı, Arap Birleşme Halifelikinin ayrıplarlarının hilhem uçuvatkanlığı bildirildi. Pakistan armiyası kiçide muvaffakiyetli bir şekilde balistik başkırıldığan bomba sınıfı ilip bağlanlığını ilan kıldı. Pakistan armiyasının bayanatçısı General Asifa Ghafur, başkırıldığan bombanın 290 km yiraklıktaki nişanlığı zerbe veriyleydiğanlığını ve her hıl okbaşlarını toşyalıydiğanlığını eğitti. Rusya Federasiya Hərbi Texnika Həmkarlıq Xizmətləri Axbarat İşxanasının ilan qılışca, Hindistan S-400 hava müdafiə sistemi sitiviliş üçün Rusiyaya zakalət pulu tülgən. Amerikanın embargo təhdidlərini qarmasın, Rusiyanın hava müdafiə sistemisinin sitiviliş qararından vazgeçməgən Hindistan zakalət pulu tapşırdı. Rusiya Suni Əmrah Turuğu yetkizilgən bir mənbədə bu temi həlb oldu, texnik təfsilatlar haqqıda bir nəsə deyəməyimiz dedi. Rusiya Federasiya Hərbi Texnika Həmkarlıq Xizmətləri Muavin Müdiri Vladimir Dorojo bundan burun Moskvanın bu yıl axırıqca Hindistandan zakalət pulu ilişini ümit qığanlıqı. Bunun bilən S-400-lü toş işlərinin 2020-ci il başlanıp 2025-ci il axırılışılığanlıqını itdi.